Salam, Bərdə Regional Mədəniyyət İdarəsi Mingəçevir şəhər Fəxrəddin Qasımov adına Uşaq İncəsənət Məktəbinin fortepiano müəllimi İskəndərova Gülnar, şagirdim İsmailzadə Fərid. Dərsimiz ümumi fanodur. İstərdim əsərimizə keçid alın. Əsərimizin bəstəkarı Ludwig van Beethoven'dir. Qısaca bir məlumat verin bəstəkarımız haqqında. Ludwig van Beethoven 16 dekabr 1770-ci ildə Almanya'nın Bonn şəhərində anadan olmuşdu. Hələ 8 yaşındaykən Beethoven'in musiqiyə olan istedadı özünü biruzə verməyə başlayır. İlk əsərlərini 12 yaşında yazmağa başlayır. Beethoven rəngarəng janrlarda simfoniya, konsert, piano və digər alətlər üçün sanatlar yazmışdı. Ömrünün son illərində Beethoven eşitmə qabiliyyətini itirir və 1827-ci ildə vəfat edir. Əsərimizin istərdim tempi haqqında məlumat verim. Əsərimiz Allegretto tempində yazılıb, yəni Allegro'dan yavaş ifa olunacaq. Burada biz akolada işarəsini görürük. İki və daha artıq not sətirlərini birləşdirən figur akolada adlanır. Sağ əlimizdə skripka açarı, sol əlimizdə isə bas açarı yazılır. Skripka açarına sol açarı da deyilir, bas açarına isə fa açarı da deyilir. Ölçümüz 8-6-dır. Yəni 1-2-3, 1-2-3 sayılacaq. Əsərimiz xanə xarici ilə başlayır. Əgər əsərimiz xanənin zəif hissəsi ilə başlayarsa, buna xanə xarici deyilir. Sağ əlimizdə legato işarəsindən istifadə olunub. Legato rabitəli çalmaq deməkdir. Əsərimizdə açardan sonra heç bir alterasiya işarəsi yazılmayıb. Ancaq biz əsərimizə baxdıqda burada sol diyez işarəsini görərik. Sol deməli diyez səsi bildiyimiz kimi yarım ton zilləşdirir. Daha sonra burada crescendo, diminuendo işarələri yazılıb. Crescendo səsi tədricən gücləndirir, diminuendo isə tədricən səsi zəiflədir. Daha sonra istərdim əsərimizin tonalını təyin edim. Əsərimizin tonalını təyin etmək üçün əsərimizin sonunda yazılmış nota baxırıq. Deməli, əsərimizin sonunda la notu yazılıbdır. Deməli, əsərimiz la minor tonallığındadır. Minor tonallığında olan əsərlərimiz qəmgin olur. İndi istərdim əsərimizi ifa edək. 3, 1, 2, 3, 1.